belə curlayan, çağlayan vaxtıdır, zamanıdır. Arzu eləm ki, hər bir evdə bax beləcə toylu bir satlı günlər yaşansın. Maşallah, demək olar ki, bir gündə, bir məhlədə bir 3-5 toy olur. Allah hamıya can sağlı versin. Doyunca rəqs edirik, doyunca nə bilim, yeyib içirik. Ruzu bərəkətimiz bol olsun. Bir balaca istirahətə yer ayıraq toylarımızda. Görüşəm müəllimin darısı ilə gecələr səslənir. Görüşəm müəllim də dinləsin, qulaq asın. Eşk olsun, var olun. Bəli. Bahar Lətif qızı. Gecələr mahnısı, yeni səs, yeni təravət gətirib. Buyuraq. Yürüyümde seher, neşe her.
həsrəti vardı İntizar anlarımda Gecə uzun olurmuş Gecələr, gecələr, gecə uzun olurmuş Quş tək uçar Çox sağ olun. Necədir? Bu gözəl... Əladır mı? Əladır. Bu gözəl əsəri sifariş elədiyiniz üçün. Mənim sənətimə dəyər verən hər kəsin qarşısında sadəcə baş əyirəm. Var olun, çox sağ olun. Balalarınızın, subaylarınızın xeyirlərin görəsiz. Gözəl günlərini görəsiz. Amin inşallah. Amin inşallah.